Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bir müddət öncə futbolçu Yusuf Yazıcı ilə ailə həyatı quran türk aktrisa Melisa Aslıpamuk hamilədir. Olayın əldə etdiyi məlumata görə bu məqam sənətçi Bakıda Sərhad Şenin master klasına qatılarkən üzə çıxıb. Aktrisanın görünüşündəki dəyişiklik diqqət çəkib. Bu hamiləliyini gizlətmək üçün oversize libas qeyinib. Melisa media qarşına çıxmaq istəməyib. Pamuk tədbirdən çıxaraq jurnalistlər getdikdən sonra qayıdacağını bildirib. Bu partidə görüntülənməsini icazə verməyib, lakin Melisanın master klassda da bədənini gizlədən libas seçməsi iddiaları gücləndirib.